Burada Emin adlı bir kardeşimiz yaşıyor. Özü sadi zəhmət adamıdır, ustadır. Burada şəhidlərin xatirəsini əbədiləşdirmək üçün anasının və özünün təşəbbüsü ilə bir şəhid bulağı inşa ediblər. Və biz də bu xeyirxah adımın ışığında bu yolu tutub gəlmişik. İstəmişik ki, həmin şəhid bulağını çəkib istimaliləşdirək, cəmiyyətin digər zümrələrinə də bir nümunə olsun ki, gələcəkdə bu adımı atanlar olsun, gələcəkdə bu işləri ənənə kimi yaşadanlar olsun. İndi həmin ailənin qonağıyıq. İstəyirik ki, özləri bu hadisə ilə, yəni bu atdıqları bu adımla, bu təşəbbüslə bağlı özləri danışsınlar. Xoş gördük sizi. Xoş gəlmişsiniz. Çox sağ olun. Biz Yeni Yol kəndində Abdullayev Emil İsrafiloğlu. Özü ustadır, atasının, şəhidlərin adına. Birinci Qarabağ, fərq eləmir axırıncı döyüşlər, onların iştirak eləyən bütün şəhidlərimizin adına, öz gücümüzlə, gücümüz çatan bir balaca bulaq icad elədik ki, xeyir atdıq. Ehsan üçün. Ehsan üçün. İnşa elədik ki, oradan keçən, hər kəs o sudan içərsə, bütün ölən şəhidlərimizin qabağında baş əyirik, həmin şəhidlərin xeyratından o sudan içsinlər. Şəhidlərin analarının qənşərində baş əyirəm, mən ana kimi. Bir şey soruşmaq istəyirəm. İlk təşəbbüs kimdən gəldi? Ananızdan yoxsa sizdən? Mənim ilk təşəbbüs anamdan gəldi. O anam dedi, oraya Emil bir dənə yüngül krant qoy, xeyratdır. Cəhəm ölənlərin xeyratı olsun, mən də prosto ana istəyirdi deyənə, mən də istədim biraz yaxşı çıxsın. Şəhidlərimizin xatirəsinə elə bir ki, inşa elədim. Cəhəm şəhidlərə də Allah rəhmət eləsin. Hər birinin qarşısında, ruhu qarşısında baş əyirəm, bütün şəhid analarının qarşısında, atalarının qarşısında baş əyirəm. Allah hər birinə rəhmət eləsin. Amin. Bəs eşitdiyimizə görə ama su əvvəlcədən çəkilir. Hə, su elə bir ki, maraqlı tarixçəsi var. Su əvvəldən çəkmişəm, 3000 metr məsafədən çəkdim. Yəni, çəkib gətirmişəm. Neçənci ildə olub bu? Elə 2020-nin elə bir iyun ayına qədər suyu çəkib qurtarmışdım. Sonra gəldim, elə bir ki, oktyabr ayında da bulağı inəyə üzəsini qoydum. Və sürənlərdə elə bir ki, qurtarmışam. 2021-in elə bir şey, martın 30-dan qurtarmışam bulağın inşası. Bu 3000 metr məsafə dağdan gətirmişdiniz? Dağdan, dağdan öz bağımız var. Oradan gətirmişəm. Yəni, Şilankın çox sağ olsun, Azər müəllim, Fikrət müəllim, yəni dostlarımızdır, qonşumuzdur, Həzirdir hər ikisi. Salam deyirik hər ikisi. Bir də Emin qardaşımız var Bakıdan, o da mənə papirizm almanında çox dəstək olub, Allah kömək yəni sən bu işləri görmək üçün dəstək olub. Bəli, çox dəstək olub, Allah canınızdan sağlıq versin. Yəni, cəmi şəhidlərin ruhu qarşısında bir daha bu şəhid. Emin, bir şey soruşmaq istəyirəm. Sizin kənddə şəhid olan olur? Bizim şəhid elə bir ki, kənddə şəhid olan, məsəlçün, 90-da olub, məsəlçün, 2016 aprel döyüşlərində olub, məsəlçün, sonradan olmayıb. Amma mən... Sən bunu ümumi şəhidlərin xatirəsində? Ümumi cəmi ölənlərin xatirəsində, yəni bütün hər bir şəhid analarından üzr istəyirəm. İndi mən o bir elə şəhidin şəklini oraya yerləşdirə bilməzdim. Təbii. Sadəcə indi 5 nəfərin, məsəlçün, şəhid bulaq olduğuna, məsəlçün, qoydu. Yəni, qalanlarından üzr istəyirəm. Yəni, bir elə, yenə də deyirəm, mümkünsüz bir şeydir. Yenə də hər birinin qarşısında baş əyirəm. Yəni, əllərindən öpürəm ki, yəni, bağışlayarlar hər hal ki, bir elə şəkilini, məsəlçün, yerləşdirə bilmək. Allah rəhmət eləsin. Sizin kənddə başqa belə şəhid xatirəsini əvvəldiləşdirilmiş bir Məsələ, başqa şeylər var mı? Ya bulaq mı, deyim, ya məsələ, məktəb mi, deyim, şəhidlərdir? Hə, var. Suraç Abbasovadına elə bir ki, məktəbimiz Suraç Abbasovadına. Birinci Qarabağ savaşı inşallah. Hə, 90-cı. Allah rəhmət eləsin. Adətən kənddə qadınlar, yəni, necə deyirlər, kənd təsərrüfatı kimi işlərlə, uşaq böyütmək kimi işlərlə, nəvələrinə baxmaq kimi işlərlə məşğul olur. Bəzən belə təşəbbüs irəli sürmək kimi işlərlə biraz
aktivlik göstərə bilmirlər, fəallıq göstərə bilmirlər. Amma maşallah siz yəni böyük bir addım atmışsınız. Mən deyərdim böyük bir addımdır. Çünki bunun cəmiyyətdə digərlərinə örnək olma məsələsi də var. Həmişə qabağa büyük düşür ki, digərlərinə də örnək olsun. Yəni siz belə bir təşəbbüsü məsələn necə deyərlər, haradan götürmüşsünüz, haradan fikirləşmişsiniz, ağlınızdan necə gəldi? Mənim üçün çox maraqlıdır bunun tarixçəsi. Bu mənim belə özümün şəxsi ürəyimdən gəldi. Ona görə ki, nə bilim, elə kənddə istəyirdim ki, yolda bir dənə bulaq olsun. Nə tər ki, Eysan bulağı da, Eysan kimi. Həmişə də qabaqda örnək olmağı özümə belə fəxr hesab eləyirəm. Mən elə özüm qəhrəman anıyam. Ona görə ki, atasız 5 dənə uşağım, onun 4 oğlan uşağıdır. 4 oğlan uşağını nizamlayıb, yoluna salıb, 20 baş ailəni, 4 gəlini, qızımı, kürəkənimi, 10 dənə nəvəmi idarə eləmək, yeni yol yerində, kənd yerində. Yəni o özüm təsərrüfatla məşğul ola-ola bu işlərin hamısını özüm görmüşəm Allahın köməkliyi ilə. Yəni öz balalarımdan, oğlumdan, qızımdan mı, gəlinimdən mi, hər birindən razıyam. Allahın qisməti ilə də gələn ayın 3-mü, 5-mü nəvə məsgər gedəcək. Bunu ilə mən fəxr duyuram. Çünki məni yaşda bir ana, mənim özümün 62 yaşım hələ tamam deyil. 62 yaşında bir qadın 10 nəvənin sahibi olub, onun böyük nəvəsi əsgər yaşına çatıb, əsgər getməyi bu mənim üçün fəxirdir, qürurdur. Şəhidlərimiz də mənim üçün fəxirdir, qürurdur. Mən o əsgərlər müharibəyə gedən dövrdə də çox özümə qapandım, özümə həyəcan keçirirdim ki, hər bir orada ölən əsgər mənim öz balam kimi mənə təsir edirdi. Ona görə ki, o şəhidlər orada olmasaydı, məni kimi analar evdə qız nəvəmi, gəlinimi belə diriyyətin namusunu seçə bilməzdim. Bizim şəhidlərimiz bizim qürur mənbəyimizdir. Hər birinin anasının qərşərində baş əyirəm. Mən özüm də bu vəzifənin bəlkə də sahibi olmağı istəyərdim, ancaq mənim uşaqlarımın yaşı keçmişdi. Oğlum, böyük oğlum getdi 3 dəfə vayonkomata, 42 yaşı var, mənim dəstgər aparım. Yəni aparmadılar, yaşı keçmişdi. Ancaq o şəhidlər olmasaydı, biz evdə, biz də qadınıq. Qadın kimi biz özümüzü Xocalıdan mı belə artıq, orada olan şəhid qadınlarımız bizim qürur mənbəyimizdir. Biz helə qadınların qabağında baş əyirik, onlar gecə əyağı yalın Xocalıdan qaçıblar, gəliblər, bizə qısılıblar. Biz həmən o şəhidlərin xatirəsin, daha da mənim bu dəqiqə imkanım olsa, mən o şəhidlərin adından belə yol çəkdirərəm, şəhidlərin adından belə məcid dikdirərəm. Ancaq mənim həyat yoldaşım yoxdur, 20 baş külfət idarə edirəm. Nə tər, hamısı yanımda deyil. Ancaq onların hər birinin problemi məni ilədir. Hər birinin problemi məni ilədir. Ona qarşı, ona görə də şəhidlərin qabağında alçalıram. Elə bilirəm ki, o şəhidlər bizə görə canlarından keçib. O Xudayar mahnısı oxuyan oğlanın qançərində 100 dəfə əriyirəm ki, o gülə-gülə ölümün üzünə baxıb. Həmən oğlanlar bizə görə gedib şəhid olub. Müharibə qansız qadasız olmur, təbii. Yenə şükür ki, vətənimizi, torpağımızı prezidentimizin qarşısında baş əyirəm. Mən o yaxın olsa onu qardaş kimi, bir belə əmum oğlu kimi, daim oğlu kimi həmən o prezidenti öpərəm, qardaşım qədər. Ona görə ki, mənim balalarımın bugün həyatda qalmağı, gəlinimin namusu, qiriyyəti, özüm yaşlı qadın olsam belə, qiriyyətimi, namusumu həmən prezident qorudu. Bugünkü günümüzdə biz prezidentimizə borcluyuq. Prezidentimizin qarşərində, onun dünya görüşünün qarşərində baş əyirik hamımız. Ki, vətənimizi bütövləşdirdi, torpaqlarımızı azad elədi. Biz də azad gəzə bilirik. Biz evdə belə qorxa-qorxa yatırdıq.
şükür bugün çocuğumuzə. Yenə şükür bugün çocuğumuzə. Allah prezidentimizdən razı olsun. Allah balaların qorusun. Biz də bir ana kimi hər zaman prezidentimizin arxasındayıq. Hər zaman balalarım da onun arxasındadır. Nə vaxt, nəyə lazım olsaq belə bir qadın kimi mən də kaş məni də aparıb orada bir pover kimi bir rastqı yuvardım əsgərlərimiz üçün. Ancaq ona mənim əlim çatmadı. Mən gedə bilmədim. Ancaq o bulağı çəkdirməklə o uşağın əlinin rəyizi sakitləşdirmək istəyirəm. O uşağın əlinin qabarı ilə mən o ürəyimi sakitləşdirdim qızım. Halal xoşları olsun. Oradan su içənlər min dəfə desin şəhidlərin gənclərində baş əyir. Amin. Bir sual da vermək istəyirəm. Bu orduya dəstək nümayişi olundu da müharibə vaxtı. Təbii ki, yəni əskər və zabitlərimizin vətənpərvərliyi və peşəkarlığı qədər sadə insanların orduya dəstəyi də böyük rol oynadı ki, qələbə tezləşdi. Sizin kənddən də kömək eləyənlər oldu? Bizim kənddən yayda, bizim kəndə gəldi, həmən ordu yerləşdi. Biz oraya nələr, axırı gücümüz çatanla həmən orduya kömək elədik burada. Axırı da gücümüz çatanı, indi demirik ki, nəsə, axırı gücümüz çatanı, oraya da nə istədi məktəbdən mi, nə bilim kimi ilənsə, gücümüz çatanı, bizdə kasıb hal yox, elə gördüyün kimi. Yox, niyə ürəyiniz bu qədər var, maşallah. Gücümüz çatanı həmişə eləməyə də hazırıq. Biz vətənin suyunu içiriksə, çörəyin yeyiriksə, biz onu eləməliyik. Qədrini bilməliyik. Həmin şəhid oğlanlar mənim də balamdır. Mənim orada əmmin nəvəsi, xalamın oğlu şəhid olub. Həmin şəhidlərin qabanda biz də baş əyirik. Nağar bilərik, şükür. Yenə bu günümüzə şükür, bu günümüzə şükür. Çox şükür ki, yəni... Qiriyyətimiz özümüzə qayıtdı, namusumuz özümüzə qayıtdı. Burada namus qiriyyət söhbətiydi. Gözümüz kölgəliydi. Həmən kölgədən biz çıxdıq. Qürurla, indi qürurla deyirik ki, biz Azərbaycanlıyıq, həqiqətən Azərbaycanlıyıq. Biz şəhidlər üçün hər şey eləməyə hazırıq.